Avropa İttifaqının açıq şəkildə Zəngəzur dəhlizinin önəmini xüsusi olaraq vurğulaması Azərbaycanın Brüssel platformasında əldə etdiyi ən uğurlu nəticələrdən biridir. Bunu siyasi ekspert Elçin Mirzəbəyli 14 mayda Brüsselin vasitəçiliyi ilə keçirilən Azərbaycan və Ermənistan liderlərinin üç tərəfli görüşündə sözü gedən məsələnin müzakirəsini şərh edərkən bildirdi. Məlumdur ki, Ermənistan 10 noyabr 2020-ci il tarixli üç tərəfli bəyanat çərçivəsində Zəngəzur dəhlizinin açılması ilə bağlı öhdəlikləri üzərinə götürmək istəmir və prosesi ləngidir. Azərbaycan tərəfi dəhlizin reallaşması ilə bağlı öz üzərinə düşən öhdəlikləri yerinə yetirsə belə, İrəvanın destruktiv mövqeyi Zəngəzur dəhlizinin açılmasına maniyyət törədir. Dəhlizdə avtomobil yolunun salınması ideyasına isti baxan Ermənistan, dəmir yolu hissəsinin gerçəkləşməsini isə qəti şəkildə rədd edirdi. Belçikanın paytaxtı Brüsseldə Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişelin vasitəçiliyi ilə keçirilən üç tərəfli görüşdə ilk dəfə həm Ermənistan, həm də Avropa İttifaqı tərəfindən Zəngəzur dəhlizinin reallaşmasının zəruriliyi ifadə olundu. Siyasi ekspert Elçin Mirzəbəyli vurğuladı ki, Ermənistan Brüsseldə Zəngəzur dəhlizinin dəmir yolu xəttinin çəkilməsi məsələsinə faktiki olaraq razılıq verib. Bu qənaətimə görə önəmli nəticələrdən biridir və Azərbaycanın Brüsseldə əldə etdiyi diplomatik uğur hesab oluna bilər. Başqa bir aspekt, bütövlükdə Avropa İttifaqının Zəngəzur dəhlizinə müsbət yanaşması və bu dəhlizlə bağlı məsələnin həm müzakirəyə çıxarılması Brüssel forması çərçivəsində həm də faktiki olaraq Avropa İttifaqı tərəfindən dəstəklənməsidir. Bu da mühüm əhəmiyyət daşıyan amillərdən biridir. Çünki bəlli olduğu kimi Zəngəzur dəhlizi həm də pan Avropa yollarına alternativ olmamaqla yanaşı quru ərazisindən keçən ən uyğun və ən rentabilli bir yol hesabı olur. Bununla da Ermənistan Zəngəzur dəhlizinin açılmasının zəruriliyini rəsmən etiraf etdi. Əgər desək ki, bu yaz qabağı İrəvan üçün dərin qış yuxusundan oyanışdı, yanılmarıq. Ona görə ki, bu dəhliz Ermənistan üçün də beynəlxalq bazarlara çıxış imkanları yaratmaq baxımından çox əhəmiyyətlidir. Lakin başı absurd ərazi iddialarına və əsassız bəyanatlara qarışan bu ölkə üçün öz inkişafını geri atmaq adi hala çevrilib. 10 noyabr bəyanatının prinsiplərindən də, müddalarından da görünür ki, Zəngəzur dəhlizi bütövlükdə maniyyəsiz bir hərəkət zonası kimi, ərazisi kimi nəzərdə tutulub. Bu, eksterritorial anlayış olmasa da, amma multimodal anlayışdır, yəni çox funksiyalı bir dəhlizdir. Bu aspektdən də dəmir yolunun keçilməsi, faktiki olaraq çəkilməsi əsas amillərdən biridir. Çünki bu həm də orta dəhlizin bir ayrılmaz bir parçası kimi yük daşınmalarının daha intensiv şəkildə həyata keçirilməsinə yardım göstərəcək. Əslində bu, Ermənistanın özünün də mahiyyəti etibarilə maraqlarına uyğundur. Çünki Ermənistanın dəmir yolları, eyni zamanda avtomobil yolları bu dəhlizə inteqrasiya olunduqdan sonra faktiki olaraq Ermənistanın logistik problemləri də həll olur. Şarl Mişelin Brüsseldəki çıxışında Zəngəzur dəhlizi məsələsinə toxunması Azərbaycanın növbəti uğuru kimi qiymətləndirilir. Bu, o deməkdir ki, Bakının təşəbbüsü ilə Zəngəzur dəhlizinin reallaşması ideyası Avropa İttifaqı tərəfindən də dəstəkləndi.